Min bir dərdin dərmanı lirik dağlarından yıxılan əsil meşə bağlı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-381-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Ermənistan hökuməti, yəni Nikol Paşinyan, Laçın şəhərini Azərbaycana verməyə məcburdur. Çünki başqa çıxış yolu yoxdur. Bu, növbəti təslimçilikdir. Alpaz Erməni mediasına istinadən xəbər verir ki, bunu Ermənistanın ictimai fəalı bloger Aşot Qorquyan deyib. İctimai fəal Hayeli TV-nin canlı yayımında bildirib ki, İravan növbəti təslimçi haqda imza atacaq. Laçın şəhər mərkəzi və yaxınlıqdakı kəndlər Azərbaycana qaytarılacaq. Düz 2 ildir ki, proses ona doğru gedir. 2 il əvvəlki sazişdə Paşinyan belə bir öhdəlik götürüb. Rus qoşunları da bu məsələyə səsini çıxarmır, vəziyyətlə barışmağımızı tələb edirlər.